Azərbaycan BMT-nin ən fəal üzvlərindən biridir. Qurumun Geneva bölməsinin rəhbəri Mikhail Müller bu şəhərdəki Millətlər Sarayının qarşısında yerləşən Ariana Parkında Azərbaycan dövlətinin hədiyyəsi olan Düşüncələr və Arzular adlı heykəltaraşlıq abidəsinin açılışında belə deyib. Daha ətraflı xüsusi müxbirimiz Nimət Əkbərli xəbər verir. Bu il Azərbaycanın BMT üzvlüyünün 25-ci ili tamam olur və ölkəmizlə qurum arasındakı əlaqələr yüksək səviyyədədir. Başnazirin müavini Ali Hasanov BMT-nin Geneva bölməsinin rəhbəri Mikhail Müller ilə görüşdə belə dedi. 25 il ərzində Azərbaycanın sürətli sosial-iqtisadi inkişaf tarixi keçdiyini qeyd edən Ali Hasanov bildirdi ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələr icra olunmamış qalır. Ölkəmizin BMT-nin ən fəal üzvlərindən biri olduğunu deyən Mikhail Müller diqqətə çatdırdı ki, Azərbaycan sürətli inkişaf sosial-iqtisadi məsələlərin həllindəki qərarlarına görə BMT tərəfindən qəbul olunan və 17 sahəni əhatə edən 2030 davamlı inkişaf hədəfləri strategiyası ilə bağlı ölkəmizdə ciddi işlər görüldüyünü bildirən Mikhail Müller, Azərbaycan təcrübəsinin BMT çərçivəsində təşviq edilməli olduğunu vurguladı. O, BMT-nin Geneva bölməsinin kitabxanasında Azərbaycan Demokratik Respublikasına aid sənədlərin rəqəmsal surətinin yerləşdiyi elektron daşıyıcını da nümayəndə heyətinə təqdim etdi. Sonra Azərbaycanın BMT-yə üzv qəbul edilməsinin 25-ci il dönümü münasibəti ilə qurumun Geneva bölməsində Millətlər Sarayının qarşısında yerləşən Ariana Parkında Azərbaycan dövlətinin hədiyyəsi olan Düşüncələr və Arzular adlı heykəltaraşlıq abidəsinin açılışı oldu. 1929-1938-ci illərdə inşa olunan Millətlər Sarayı dünyanın ən böyük ictimai binalarından biridir və onun yerləşdiyi 46 hektar sahəyə malik Ariana Parkı Cenevrənin ən böyük parkları sırasındadır. Millət Sarayının binasında və Ariana Parkında 2000-dən artıq incəsənət, rəsm və heykəltaraşlıq əsəri nümayiş olunur. Biz Azərbaycandan gözəl hədiyə aldıq. Bu möhtəşəm heykələ görə təşəkkürümü bildirmək istəyirəm. Azərbaycan mədəniyyət diplomatiyası sahəsində də mühüm işlər görür. Burada BMT-nin nümayəndəliyində Azərbaycan çox fəaldır. Biz birgə tədbirlər keçirməyimizə həmişə şadıq. Gələcəkdə də əməkdaşlığımızın davam edəcəyinə əminik. Başnazirin müavini Əli Həsənov isə qeyd etdi ki, ölkəmizin BMT-yə üzv qəbul edilməsinin 25 illik yubileyi münasibəti ilə Prezident İlham Əliyev bu abidənin hazırlanmasına dair göstəriş verib. Başnazirin müavini qeyd etdi ki, sülh, inkişaf, insan hüquqları, tərəqqi kimi BMT dəyərlərinin tərənnüm olunduğu bu abidə, eyni zamanda Azərbaycan xalqının əsrlərdən bəri yaşatdığı və bəşəriyyətə verdiyi töhfələri özündə əks etdirir. Sonra abidənin açılışı oldu. Abidənin müəllifləri xalq rəssamları Səlhab Məmmədov və Əli İbadullayevdir. Nemət Əşbərli, Ramin Qurban, Azərbaycan Televiziyası, İsveçrə, Cenevrə.